Əziz və dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizlərlə birlikdə həm sulu şəkildə yiyə biləcəyiniz, həm də düyü kimi yeməklərin yanına quru formada qoya biləcəyiniz möhtəşəm bir ana yemək hazırlayırıq. Bunun üçün bizə lazım olan ərzaqlar: bir qədər qaynadılmış ət, ətin suyu, doğranmış qırmızı biber, sarı biber, kartoşka, kök, soğan, badımcan, duz, istiyot, sarıçöy, tomat və də yağ. Rəngli biberların əvəzinə normal yaşıl biberdə istifadə etmək olar. Əvvəlcə şüşə qabımızın içərisinə bir qədər yağ əlavə edirik. Daha sonra isə doğranmış olan səbzələrimizi içərisinə əlavə edib, üzərinə də ətimizi tökdükdən sonra bütün ərzaqlarımızı yaxşı-yaxşı qarışdırırıq. Ərzaqlarımız qarışdıqdan sonra ət suyunun içərisinə tomatımızı əlavə edib, tomatı bir qədər açdıqdan sonra zövqə görə duz, istiyot və sarıçöyü də əlavə edib qarışdırırıq. Həmin bu sulu qarışımı isə tərəvəzlərimizin üzərinə əlavə edirik. Daha sonra isə digər yağımızı da üzərinə qoyuruq. Bu arada bir xörək qaşığı tomat və iki xörək qaşığı yağdan istifadə edirəm. Yağı da əlavə etdikdən sonra şüşə qabı qaldırıb ət suyunun miqdarına baxıram. Mənim üçün az olduğu üçün bir qədər də qaynar su əlavə edirəm. Sizlər də bu şəkildə ət suyunuz əgər az olarsa qaynar su üzərinə əlavə edə bilərsiniz. Daha sonra isə üzərini bu şəkildə folya ilə örtüb sobaya bişməyə qoyuram. Bu şəkildə buxarı içərisində qalacaq və də səbzələrimiz daha tez və yaxşı formada bişəcək. Artıq sobadan çıxdım. Dumanı üstündə çox gözəl görsənən sulu bir yeməyimiz hazırdır. Arzu edənlər bu formada sulu şəkildə, sovuz formasında yiyə bilər. Arzu edənlər isə mənim etdiyim kimi düyünün yanına qoyaraq nuş edə bilər. Hər iki formada da çox gözəl, dadlı bir yemək alınır. İnşallah videom sizlər üçün faydalı olmuşdur. Göz haqqınızı halal edin. Videomu bəyəndiyseniz like etməyi və hələ də kanalıma abunə deyilsəniz, abunə olub zil işarəsini açmağı unutmayın. Video ilə bağlı suallarınızı və rəylərinizi də gözləyirəm. Sizdən gələn rəyləri oxumaq mənim üçün xoşdur. Sağ olun, sağlıqla qalın, bol bol like və abunəlik gözləyirəm. Gələn videolarda görüşənə dək.